Vətəndaşların qeydiyyatdan çıxması ilə bağlı problem qalmaqdadır. Bunu Milli Məclisin İnsan Hüquqları Komitəsinin iclasında Ombudsmanın 2023-cü il üzrə məruzəsinin müzakirəsində komitə sədri Zahid Oruc deyib. Komitə sədri bildirib ki, hesabatda Ombudsmanın müraciəti ilə vətəndaşların probleminin həll edildiyi qeyd edilib. 2 il bundan əvvəl pasport, daha doğrusu yerli, yəni polis idarələrində qeydə alınmış şəxslərin qeydiyyatı ləğv olunub. Çünki onların özününkü şəxsi yaşayış ünvanı olmayanlar və müvəqqəti qeydiyyat yeri kimi polis idarələrində qeydə alınıblar və onlar da kütləvi olaraq çıxarılıblar. Burada mərzədə bəhs olunub ki, Ombudsmanın müraciətlərinin bir neçə şəxsin hüquqları bərpa olunubdur. Ancaq müraciət etməyənlər necə? Və mən özüm hatırlayıram ki, bizim keçirilən qəbullarda həm mən özüm, həm komitə üzvləri təşəkkür edirəm onlara ki, ayda bir dəfə o keçirilən qəbullarda onlar iştirak edirlər və görürlər ki, hörmətli Tahir müəllim də təsdiqləyər ki, ən çox müraciət olunan məsələlər sırasındadır. Mən bilmirəm doğrusu bu hansı amillən, hansı təhlükəsizlik deməli faktorlarından bağlı olub bu məsələ ki, belə addım atılıbdır. Biz müraciət edirik ki, ümumiyyətlə bu problemə rəsmi qaydada aydınlıq gətirilsin və o insanların hamısının hüquqları bərpa olunsun. Zahid Oruc bildirib ki, digər mühüm bir məsələ mənzil, əmlak, sənədsiz evlərdir. Bunların hamısını biz reyestrdən çıxarışların alınması, sadə əhalimizin içərisində kupçaların verilməsi ilə bağlı məsələni nə yaxşı ki, yenə də məruzədə əks etdiriblər. Ancaq burada bir qanunsuz sözü ifadəsini, əksini tapıbdır. Mən düşünürəm ki, ən neytral termin biz onları münsif olmaya, hakim olmaya, rəsmiləşməmiş kimi, sənədsiz olanlar kimi təsbit edəyik. Bunların sayı müxtəlif, yəni parlamentdə də, bəzən digər qurumlarda da səslənir, mediada da bəzən bunun 300, 400, 500 min olduğu söylənilir. Mən sizə deyə bilərəm ki, təmsillədiyim mərkəzdə biz bununla bağlı bir mühüm tədqiqat aparmışdıq və müvafiq qurumlardan bütün o rəqəmləri bir araya gətirməyə çalışmışdıq. 2011-ci ildə Cənab Prezident Bakı Şəhər İcra Hökumətinə gələrək məhz bununla bağlı ayrıca müşavirə keçirilmişdi. Ondan sonra xüsusi yeni qərarlar qəbul olunmuşdu və 100 mindən artıq insanın hüququ onda bərpa olunmuşdu. Ancaq bu problem hələ də qalmaqdadır. Komitə sədrinin sözlərinə görə bir mənzilin 2 və daha çox şəxsə satılması problemi qalmaqdadır. 5250 nəfər bir mənzilin 2-3 nəfərə satılmasının qurbanlarıdır. Ailə tərkibi 4 nəfər götürülsə, bu 20 minə qədər insanın ziyan çəkməsi deməkdir. 20-yə qədər tikinti şirkətinin rəhbəri həbs olunub. Ancaq bu problem hələ də ortadadır. Almaniyanın bir fondu vasitəsi ilə Azərbaycan hökumətinin əməkdaşlığı 2015-ci ildə burada parlamentarlar xatırlayırlar. Biz belə bir qanun qəbul etdik ki, tikintinin təməli qoyulanda artıq reyestrləşsin. Yəni hüquqləşsin ki, ikinci, üçüncü şəxslərə satılma baş verməsin. Necə oldu onun tətbiqi? Niyə onu məhdud sahəyə yönəltdilər? Bu halda o tikinti kampaniyaları biznesini 3-cü, 4-cü adamları aldatmaqdan qurmayacaqlar. Və Avropa Məhkəməsinə, mən bunu mötəbərliklə deyirəm, gedən şikayətlərin Avropa Məhkəməsinə, hansı ki bizim məhkəmə sisteminə bu münasibətdə o qədər də müsbət hadisə deyil, gedən müraciətlərin 90%-i məhz bu mülkiyyət məsələləri ilə bağlıdır. Bax, bu da bizi düşünməyə vadar edir. Zahid Oruc onu da qeyd edib ki, 1 milyon 200 min məhkəmə qərarı icrasını gözləyir. Deputat Fazil Mustafanın sözlərinə görə, vətəndaş rayon qeydiyyatıdırsa, onu polisə qeydiyyata salmaq problemin əlli deyil. Bu, daha böyük problemli insan yaratmaq deməkdir. Deputat narkotikdən müalicə ilə bağlı çatışmazlıqları da diqqətə çatdırıb. Bax, bizə qəbula gəlir 2 ziyalı qadın, demək, həyat yoldaşı. 2 uşağı narkotika alüdəsidir və bizə xahiş edir ki, bizə kömək eləyin, biz bunları müalicə elətdirək. Harada müalicə elətdirəcəklər? Dövlətin bu istiqamətdə müəssisələrində müalicə imkanları yetərli səviyyədə deyil, özümüzü aldatmayaq. Özələ də imkan yaratmırıq ki, özəl inkişaf eləsin. Çünki özələ pul lazımdır. Biz onda nə təşəbbüs göstərə bilərik? Məsələn, Ombudsman bu istiqamətdə təşəbbüs göstərə bilər ki, xaricdən qrant alınma məsələsində müəyyən istisnalar nəzərdə tutulsun. Bu geniş açılsın. Yəni, bu siyasi başa düşdük, başqa xarakterli başa düşdük. Narkotik müalicə ilə bağlı beynəlxalq təşkilatların bu imkanları var və buna da vəsait xərcləmək istəyirlər.
Buraxın özel demək, fəaliyyətlə məşğul olan müalicə sektorunu götürən insanlar bu istiqamətdə heç olmasa grant ala bilsinlər. Çünki deyək ki, hansısa bir QHT şurasının dövlət dəstəyi xətti ilə verdiyi vəsait çox cüzi bir vəsait və bunu həyata keçirmək imkan vermir. Fazil Mustafa qeyd edib ki, məhkəmə qərarı icra olunmayan bir ölkədə nəyinsə ədalətli həll olunacağına da inam olmayacaq. Ombudsmanın bu məsələdə imkanlarını genişləndirməliyi, Ombudsman aparatında məhkəmə qərarları ilə bağlı şöbə yaradıla bilər.